Bir daha salam, əziz yoldaşlar, əziz dostlar, əziz müəllimlər, dəyərli insanlar. Dinləyən, dinləməyən fərq eləmir, hər biriniz dəyərlisiniz. Deməli yoldaşlar, bundan öncəki video adverb clause-ların reduction haqqını, yəni reduce olunması haqqındaydı, qısalma deyək. İndi isə biz adjective clause-lardan danışırıq, yəni relative clause, yəni təyin budaq cümlələri. Bunu da bacardığım qədər çalışdım ki, qısa olsun. Uzun olsa haqqınızı halal edersiniz. Təyin budaq cümlələri bir neçə yolla qısaldıb aşağıdakı söz birləşmələrini alırıq. Hansı söz birləşmələri? Baxın. Keçən bir video hazırlamışdım da sildim onu. Orada mən bir ağac çəkdim, sonra ağacın budaqlarını budadım. El arasında belə deyirlər. Yəni bu reduction məsələsi budaq cümlələrdə yalnız baş verir. Biz həmin budaq cümlələri çeviririk nəyə? Söz birləşmələrinə. Təyin budaq cümləsində budaq cümləsini biz qısaldanda ya participle phrase alırıq, ya infinitive, ya prepositional, ya adjective noun phrases, ya da appositive. Appositive, deyək ki, nə deyilər bizim Azərbaycan dilində? Cümlə əlavəsi kimi bir şeydir. Məsələn, Əli. Sinifimizin ən hündürboy oğlanı bugün 5 aldı. Okay? Sinifimizin ən hündürboy oğlanı Əlini belə deyək əvəzliyi və ya onun üçün ekstra bir informasiyadır. Cümlə əlavə kimi. Okay. A, B, C, D, E. 5 dənə. Getdik. Əvvəlcə participle phrases. Bunları necə alırıq? Participle phrase deyəndə 2 dənə participle olur. Ya participle 1, participle 2. Participle 1, ing, participle 2, verb 3. Yəni, ed ilə düzələcək. Okay? Nə edəcək? Əvvəlcə bağlayıcını atırıq. Və burada rol oynayan bağlayıcı who, that, which. Who, that, which. Mən that deyirəm ki, başa düşürüz. That da deyə bilərsiniz. Who, that, which. Okay. Birinci etap budur. Bağlayıcımız atılacak. Söhbət budaq cümlədən gedir. Və budaq cümlənin xəbəri məlum növdə olmalıdır. Bu iki. Simple present, simple past, simple continuous, bir də past continuous. Sorry, simple continuous deyirəm. Present continuous, past continuous, present simple, past simple. Okay? Bu zamanların xəbər hissəsini sadəcə verb ing-yə çevirəcək və salam söhbət bağlandı. Bir də deyirəm. Hamısında who, that, which bağlayıcılarını sildim. Okay. Mübtədanı da. Mübtədə zaten bu bağlayıcıların özüdür. Okay. Who, that, which bağlayıcılarını sildim. Məlum növdə simple present, simple past, continuous present, continuous past. Bu zamanları da silirəm, məhv eləyirəm. Sadəcə fiilimi verb ing-yə çevirirəm. Vəssalam. Baxaq. Simple present-də. Bağlayıcını sildim. İkinci cümlədə bağlayıcını sildim. Üçüncü cümlədə bağlayıcını sildim. Dördüncü cümlədə bağlayıcını sildim. Hal-hazırda vəziyyət ürək açan deyil. ING verdim. Təbii ki, doesn't, don't, didn't desə fərq eləmir. Onu notla əvəzləyəcəksiniz. Amma fiilimizdə ING-ni verəcəksiniz. ING-ni verəcəksiniz. İstənilən zamanda olsun, fərq eləmir. ING-ni verəcəksiniz. Nə oldu? Heç nə. Yeni cümlə əmələ gəldi, amma sadə cümlə. This is the students. Yenə də students var burada. Bu S. Buradan yığışdıraq. Okay. This is the student. Hansı student getting the best exam results? Okay, ən yaxşı imtihan nəticəsi alan, nəticələri alan tələbədir. I have a kid not helping me much. Mənə kömək etməyən, mənə çox köməyi olmayan övladım var deyək. People buying lottery tickets. İnsanlar, hansı insanlar? Lotereya biletləri alan insanlar are often found a bingo. Bingo da tez-tez onlara rast gəlinir. It's an animal living in Africa. Bu, Afrikada yaşayan heyvandır. Gəl bunları geri qaytaraq. Living olacaq, which leaves, that leaves. People olacaq, who buy, that buy. Okay? Kid olacaq, who doesn't help, that doesn't help. This is the student olacaq, who gets, that gets. Okay, bunu eseliyək. Buradakı S-i siləç. Buradakı S-i də siləç. Okay. İndi past simple-a bax. Yenə eyni şeydir. Bağlayıcını sil. Bağlayıcını sil. Bağlayıcını sil. Invited olacaq.
inviting. Helped olsa helping. Didn't work olsa not working. Okay, tabi de burada yazmıram ki vaxt getmesin. Present continuous, past continuous eyni şeydi. Bu labasaddı. Bağlayıcını və köməkçi feili sildim. Və salam. This is the dog barking at Tom now. Bu hal-hazırda Tom'a hürən itdir. İt hürər, çarvan keçər. İt hürər, Tom keçər. Yəni, that's the dog which is barking. That's the dog. That's the dog that's barking. Biraz qəşəy çıxdı. She has a good husband who's helping. Okay? Bu necə eləyərsiz? Helping. Yəni, təyin budaq cümləsini reduce eləmək daha asan. Bağlayıcını sildim. Bağlayıcı da who'dur. Which düzəltdi. Pis yox. Köməkçi fail varsa sildim. Fail ayıncı məsələ bağlandı. Harda? Məlum növdə. Past continuous deyiliyyət çox xırdalamayacağım. The students. Hansı students? Students who were waiting. Neyin yerəm? Who were yiyirəm. Hələ doymadın? Yox. The students waiting. Gözləyən tələbələr. Zaten. Təyin budaq cümləsi Azərbaycan dilinə feili sifət, təkibli təyini söz birləşməsi kimi tərcümə olunur. Səhv eləmirəmsə, yanılıramsa yaza bilərsiz komentlərdə. The students who were waiting, gözləyən tələbələr. Ya da students waiting, gözləyən tələbələr. Okay. The perfect tense-i nə zaman alırıq? Yenə eyni şeydir. Bitmiş zamandırsa, əgər mənim xəbərim, yəni məlum növdə, amma bitmiş zamandırsa, o zaman nə edirəm? Yenə bağlayıcını yiyirəm. Have, has, had-i. Having eləyirəm, məsələ bağlandı. Yox, müəllim, bəs inkarda olsaydı, labasan olacaqdı. Tutam, hasn't, haven't, hadn't eləsəydi, onda not having eləyəcəyiz. Bu qədər sadə. Okay? İndi keçək, past participle nə zaman alırıq? Yenə. Yeah. Participle one-ı nə zaman verdi fail ayıncı? Dedi ki, bağlayıcıdan sonra, yəni budaq cümləm, xəbəri məlum növdədir. Bəs past participle-ı nə zaman verdi? Past participle əvvəlcə tanıyaq. Fail 1, fail 2, fail 3. Break, broke, broken. Take, took, taken. Send, taken. Send, sent, sent. Üçüncü forma. İdisi varsa, lav yaxşı. Qaydalısı id olacaq. Qaydalısı kökdən dəyişdi, nə bilim, dəyişmədi, durub üzümə baxdı. Hər halda fiilin üçüncü forması. Okay. Participle to, belə deyək, participle to, yəni past participle, ed ya da fiil üçüncü forması deməkdir. Bunu nə vaxt alırıq? Yenə deyirəm. Bizim cümləmiz məçhulda olacaq. Okay? Yəni who, that, which bağlayıcıları atılır. Çünki bunlar cümlə mübtədasıdır. Atıldı. Məçhul növdə olan simple past, simple present, okay? Bunları da atıram. Yəni, məhsulda da xəbərimi neynirəm? Sadəcə verb 3-ə keçirəm. Keçirmirəm, zaten verb 3 yerindədir. Sadəcə köməkçi feilləri atsam, zamanlar nədirsə atsam, verb 3-ü saxlasam, bu alınacaq. Okay? Continuous-larda, baxın, simple-larda verb 3-ü. Continuous-larda to be-nin yerinə being verəcəm, yenə verb 3 yerindədir. Bitmişlərdə have, has, had-in yerinə having verəcəm. Having been verb 3 yerində. Bunu example-da görək, görək. Məsələn, the dishes which are served. Okay? Bu restoranda servis edilən xörəklər, yeməklər. Bağlayıcını attım. Present simple-dır. To be-nin forması var orada 100% köməkçi feil. Attım və salam. The dishes served in this restaurant. Bu restoranda servis edilən xörəklər. Geri qayıtaraq sonra yadımdan çıxmasın. Past simple. The dean, hansı dean? Who was appointed? Okay, yesterday. Dünən təyin olunmuş dekan. Neyiniyək? Who'nu siləç. Köməkçi fiilimizi də siləç. So, the dean appointed yesterday. Dünən təyin olunmuş dekan. Perfect-də baxaq. Köməkçi fiili sildim. Has been-i neyiniyəcəm? Been də yerində. Verb 3 də yerində. Sadəcə has-i having eləyəcəm. Had-i having eləyəcəm. Have-i having eləyəcəm. Və salam. The teacher having been asked a question.
Is very clever. Yəni sual verilmiş təzəcə indidən sonra deyir. Sual verilmiş müəllim çox ağıllıdır. Present continuous, past continuous, the strawberries çiyələklər hansı? Which ya da that are being eaten. Neynədir? Bağlayıcını yedik. Köməkçi fiil yedik, qalanı saxladıq. Yəni present continuous, past continuous-da being verb-ü saxlayırıq. Perfectlərdə been verb-ü saxlayıb bir dənə qabağına having gəlirik. Simple present, simple past-da isə bağlayıcıyla bərabər köməkçi fiilləri də silirik, sadəcə verb-ü saxlayırıq. Past continuous-da yenə eyni şey. Qoy bunu düzəldək. Past continuous-da nə oldu? Burada da bağlayıcını yedim, doymamışam, yox. Köməkçi fiili yedim, nə oldu? Yaxşı oldu. Being read yerində qalır. Okay? Sadəcə bu cümlələri götürürsünüz. Buna oxşayan nə qədər cümlə varsa götürün. Reduce eləyin. Reduce-dən təzədən qaytaran orijinal vəziyyətə görərsiniz ki, alındı. Bu da cümlədən elə bir sadə cümlə əmələ gətirirsiniz və salam. Okay. İndi keçinəm infinitive phrases. Yəni təyin budaq cümlələrini yenə qısaltdım, nə əmələ gətirdim? Mən gətirdim demə zaten bu qayda belədir. Məsdər təkibli söz birləşməsi. Burada budaq cümlələrində will də ola bilər, would də ola bilər, can də ola bilər, must də ola bilər, should də ola bilər, mən demirəm, deyirlər. Okay. Yenə bağlayıcıları atacağım. Who, that, which. Köməkçi fiilləri atacağım. Sadəcə fiili saxlayacağım və fiilimin qabağına bir dənə to əlavə edəcəm. Be-si varsa olacaq to be. Əs-salam. Təzən deyirəm. Bağlayıcını sildim, əyanı göstərirəm. Orada will criticize verib, should criticize verib, must criticize verib, silin qardaş, bacı, silin. Sildim. İndi neyini müəllim? Heç nə, bir dənə qabağına to ver verir. Məsələ bağlandır. Ona görə biz bunu tərcümə eləyəndə orada aca gəcək veririk. Bir dənə diqqətli olun. The person to criticize me, okay, to criticize me isn't you. Məni deyil, tənqid edəcək adam sən deyilsən. Müəllim, burada to verir, magmək. Acaq acaq hardan aldın? Aa, sən demə buradaymış. The person will. Okay? Hansı person? Who will? Ya da that will criticize me. Məni tənqid edəcək adam hələ olmamışdır. Cuya da. Nəysə, sən deyilsən. La aşağıdakı olsun. The person that will be invited. Neynədim? Bağlayıcını yedim. Köməkçi fiil yedim. Bir filan yerindədir. Məhsulda olanda qorxmayayım. Bir dənə qabağını tönü verin. The person to be invited. Dəvət ediləcək adam is you, Mr. Bond. Sizsiniz, cənab Bond. Davam eləyək. Əgər mənim budaq cümləmin xəbəri bildiyimiz have fiil idisə, malik olmaq, varı olmaq. I have a question, sir. Getdik. İki cür. Ya having ya da with və without-dan istifadə eləyə bilərsiniz. Yenə də bağlayıcını sildim. Qəşəng. Cümlə təsdiqdədirsə have-ı atıram. Yerinə ya sadəcə having ya da sadəcə with verəcəm. Bax, cümlə təsdiqdədirsə. Yoxlayaq. Hə. The students who have enough knowledge and skills will be admitted. Yəni, cuya deyir ki, kifayət qədər biliyi və bacarıq olan tələbələr keçəcək. Cuya. Yaxşı. The students in the desk yox, deyəsə bu general anlamda deyil. Students. Neylə deyil? Bağlayıcını sildik. Have neyin irəm? Təsdiqdədir. Hə. Ya ayıncı verəcəm. Ya da have ümumiyyətcə silirəm, sadəcə əvəzinə with verəcəm. Harda? Təsdiqdə. Yenə eyni məna verir. Students with enough knowledge and skills, yəni kifayət qədər bilik və bacarıqları olan tələbələr. Okay? Sadəcə burada bir şey eyniyəyib, bu artıqdır. Bunu buradan silək. İndi düzəldi. Yox, əgər have-in cümləsi inkardadırsa, müəllim, onda nə eyniyirik? Heç nə, yenə də. Bağlayıcını yedim. Məlim, doymamısınız? Yox. Don't'un əvəzinə not verirəm. Have-i ing.
Not having. Əla müəllim. Bəs without necə olur? Onu da eləyək. Bağlayıcını yiyirəm. Have the, don't have the inkardadır da. Bunu da silirəm. Yerinə sadəcə without verirəm. Nə var? Have inkarda olanda without-dan istifadə edirəm. Have təsdiqdə olanda with-dan istifadə edirəm. Okay? Şəhə tərcümə eləyək. People, hansı people who don't have their ID cards cannot get in. Deyək, gedin, gedin. ID kartları olmayan, yəni deyək ki, şəxs vəsiqələri olmayan insanlar, şəxslər içəri girə bilməz. People not having their ID cards, ya da people without their ID cards. Okay, ID kartları olmadan, olmayan, yəni ID kartlarsız şəxslər içəri girə bilməz. Nə isə, eyni məna, eyni fikir verəcək. Və növbəti. Yəni, infinitive phrase ala bildiyim, okay, yollara, üsullara baxıram. Əgər mənim budaq cümləmdən əvvəl, the first, the last, the next, the only, the üstəcə üstünlük dərəcəsi. Bunlardan biri gəlibsə, o zaman nə edirəm? Bağlayıcılar atılır. Who, that, which. Xəbərim atılır, amma xəbərimi to infinitive-ə çevirəcəm. Məsələn. Bu lap sadədir. He is the first person, he is the second person, he is the last person, he is the next person. Elə bir rep deyirəm. Bağlayıcını sildim. Fiilimin qabağına to. Məlum to wrote deyə bir şey var, təbii ki yoxdur. Ona görə onu birinci formaya to write. Bəssalam. Tərcümə. He is the first person who wrote about that problem. Bu problem haqqında ilk dəfə, ilk yazan adam idi. Yazan ilk adam idi, belə deyək. He is the first person to write about that problem. O problem haqqında yazan ilk adam idi. Jack is the first person who has handed. Has handed, yəni bitmişləri necə çevirəcəksiniz? Bağlayıcını sildim. Has, have, had olsa da onu sadəcə have-ə çevirəcəm. Amma bir şərtim var. Qabağında to-nu verin. Əssalam. Bu qədər sadə. Mars was the first planet which was discovered. Bu da güyə məhsuldadır. Niyə nə sadədir? Bağlayıcını sildim. Was-u gördüm. Tübinin forması oldu ona görə. Be verdim. Be-yə dəyişdim. Qarşısında da to-nu verin. Oldu to be discovered. Mars ilk planet kəşf olunan güyə ilk planetdir. Ki mən belə şeylərə inanmıram. The only that the ain şey baş verir, daha dalamayacağım. John is the only person. Sorry, bağlayıcını sildim. Fiilimin qabağında to. Amma S-i də təbii ki, buradan silməz. Vəssalam, məni başa düşən yeganə adam John-dur. John-dur, o John-dur. Və yaxud üstünü dərəcəsi olsun. Yenə nə edirəm? Bağlayıcını sildim. To-nu verdim. Təbii ki, came yox, to come olur. Məhsulda olanda da bağlayıcını sildim, to-nu verdim. Təbii ki, to was deyə bir şey yoxdur. To be deyə bir şey var. It was the best play to be performed last year. Keçən il ifa edilən ən qəşəng ya da oynanılan, perform edilən ən yaxşı piyes idi. Əsər idi, dram əsəri idi. Daha nə var? Prepositional. Deməli, participle phrase-lər getdi, infinite phrase-lər getdi. Participle phrase-ləri böldü, participle 1, participle 2. Participle 1 cümləm məlumdaydısa, fiil ing verirdim. Participle 2, əgər cümləm məhsuldaydısa, participle 2-dən istifadə edirdim. Xırdaqlarında özünüz baxacaqsınız. Infinite phrase-lər biz gələcək zaman, can't, must, should kimi modallarla, burada da təbii ki, hamısında bağlayıcılar atırdıq. Bu hissəni də to-lu infinite-və çevirirdik. Have olanda iki cür bir təsdiq, inkar, təsdiq olanda having və yaxud with, inkarda olandaysa, not having ya da without-dan istifadə edirdik. The first, the last, the next, the only, the üstünlük dərəcəsi. Bunlarda da bağlayıcını silirdik, fiili sadəcə to-lu məsələrə çevirirdik. Sadəcə bir şey bilin ki,
Məsdəri formalarını bilin. To do, to be done, to be doing, to have done, to have been doing. Yəni bunlar bilmək lazım. Məlumu, məhzulu hansı varsa, keçmişi, indisi, damici, sadəsi bunları bilmək lazım. Məsdərin formaları. Okay? As a participle one və gerundu formalarını bilmək lazım ki, tətbiq edə biləsiniz. Infinitive phrase-lərdə bir də prepositional phrase-lər var. Sorry. Infinitive phrase qutardı. Prepositional qaldı, appositive qaldı, bir də adjective qaldı. Prepositional nədir? Necədir? Gəl ona baxaq. Yenə bağlayıcım deyir. Atın, müəllim, xəbəri də atın. Bula basan. Oldu ki, süp. Bağlayıcını attım. Xəbəri attım, vəssalam. Did you see the book on the table? Stone üstündəki kitabı gördün. Görmüsən. Did you see the book that's on the table? Which is on the table? Okay. Nəyi sildik? Bağlayıcı və xəbəri sildik. Okay. İkinci cümləyə baxaq. She hasn't finished her paragraph, which is about her best friend yet. Okay. Bağlayıcını sildim. Yəni, nisbi əvəzliyimizi sildim. Xəbəri sildim. Salam. She hasn't finished her paragraph about her best friend yet. Dostu. Ən yaxşı dostu haqqında olan, deyək ki, yazısını hələ də bitirməyib. The boy who was in the car. Maşında olan oğlan, yəni maşındakı oğlan looked suspicious to me. Mənə şübhəli gəlirdi. The boy in the car. Neynədim bağlayıcı ilə köməkçi fiili xəbər sildim və salam. Qutardı. Adjective phrase bu da eyni şeydir. Neyin edirik müəllim? Bağlayıcını silirəm, xəbəri silirəm. Bağlayıcını silirəm, xəbəri silirəm. Salam. The girl happy. Sevinən qız, xoşbəxt qız. And the person responsible, məsuliyyətli şəxs. Who is responsible? Kim ki məsuliyyətlidir? Yəni, who was responsible? Kim ki məsuliyyətli idi? Yəni, məsuliyyətli şəxs, məsul olan şəxs. Okay? A positive nədir? Bu da eyni şeydir. Bağlayıcı və xəbəri atıram. Salam. Gülər xanım. Xanım Gülər, who is a curriculum trainer, neynirəm, bağlayıcının xəbəri, sildim, əssalam. It, which is a popular tourist center, neynirəm, bağlayıcının xəbəri, əlçümət, sildim, məsələ bağlandı. Okay, əla. Bundan da yoldaşla filmin sonuna gəldik. Sizə böyük tıhə end. Okay, ümid edirəm sizi yormadım. Ümid edirəm dərs aydın anlaşıqlı oldu. Haqqınızı halal eləyin. Uğurlar sizə.